Bir çox ölkələr, hətta demək olar ki, bütün dünya Azərbaycanın bir hissəsi kimi tanıyır Qarabağı. Bu təzadlı açıqlamaları əslində necə şərh eləmək olar? Bunun məqsədi birdir. Bu, erməni ictimaiyyətini hazırlayır növbəti imzalanmağa qarşısında duran sənədə. Ona görə ki, özü də başa düşür ki, artıq Azərbaycan prezidenti elan elədiyi kimi Qarabağ məsələsi bitdi. Bu bizim daxili işimizdir. Bu bizim ərazimizdə yaşayan ermənilərdir və onlarla münasibətləri necə qurmaq, nə cür qurmaq, bunu biz qərar verəcək. Əlbəttə ki, Azərbaycan konstitusiyası çərçivəsində. Və artıq bu öz xalqını, erməniləri hazırlayır ona ki, yəni bu günahkar təkcə mən deyiləm. Bütün dünya Azərbaycan ərazisi kimi Qarabağı tanıyır. Yəni məndən asılı burada heç nə yoxdur.